Malatya'da güclü ziyan deyən 5 mərtəbəli bina çöküb. Hadisəyə xilas edicilər cəlb olunub. Daha ətraflı irəliyən dəqiqələrdə məlumat verəcəyik. Əvvəlcə anonsları izləyək. Fövqəladə Hallar Nazirliyinin Türkiyədə olan çevik xilas etmə qüvvələrinin növbəti hissəsi ölkəmizə qayıtdı. Malatya'da zəlzələ zamanı ziyan görən 5 mərtəbəli bina çöktü. Əraziyə axtarış xilas etmə qrupları cəlb edildi. 70-80% ilə evdə gəlir, alırlar. Hər biri 5 manat, 6 manat, bəzən biraz balacalığında 4 manat. Ölkənin ən bahalı limonları harda və necə yetişdirilir? İndi isə daha ətraflı. Prezident İlham Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədrlərini, keçmiş dövlət və hökumət başçılarını, mərkəzin idarə heyətinin üzvlərini qəbul edib. Prezident İlham Əliyev 10-cu Qlobal Bakı Forumunun çox aktual mövzuya həsr olunduğunu qeyd edərək, tədbir çərçivəsində regional və qlobal problemlərlə bağlı məsələlərin müzakirə olunacağını deyib. Görüşdə beynəlxalq və regional gündəlikdə duran məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Dövlət başçısı Cənubi Qafqazda sülh və təhlükəsizlik məsələləri, Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması və sülh müqaviləsi üzrə danışıqlar prosesi, ölkəmizin Avropanın enerji təhlükəsizliyində oynadığı rol, Azərbaycanın 2030-cu ilədək inkişaf strategiyası və digər mövzular barədə ətraflı məlumat verib və qonaqların suallarını cavablandırıb. Bakı yenidən beynəlxalq tədbirə ev sahibliyi eləyəcək. Bugün artıq 10-cu Bakı Qlobal Forumunun briefingi baş tutub ki, çıxış eləyən qonaqlar ölkəmiz haqda müxtəlif fikirlər səsləndiriblər. Təfərrüatlar növbəti sujetdə. Bu il Azərbaycan qlobal arenada, xüsusilə də enerji təhlükəsizliyi geostrateji baxımından çox vacib rol oynayır. Bunu Serbiyanın sabiq prezidenti Boris Tadiç 10-cu Qlobal Bakı Forumu ilə əlaqədar martın 8-də keçirilən mətbuat konfransında deyib. Azərbaycan olmasaydı, Avropada enerji sabitliyi olmazdı. Biz böyük problemlərlə üzləşərdik. Xüsusən enerji təhlükəsizliyi və geostrategiya baxımından Azərbaycanın bu il dünya miqyasında çox mühüm rol oynadığını vurğulamalıyam. Bu illər ərzində Azərbaycan inkişaf edib. Xüsusən bu il ölkəniz Avropanın enerji təhlükəsizliyində çox mühüm rol oynayıb. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri İsmail Siragəldin isə bildirib ki, son vaxtlar baş verən beynəlxalq hadisələr xüsusən də Ukraynadakı müharibə dünyada sülhün bərqərar olmasına təhdid yaradır. Forumda xüsusilə bugün seçim qarşısında qalan dünyanın qloballaşması və gələcək inkişafı, bölünmüş dünyada dayanıqlılıq, bəşəriyyət üçün əsas təhlükələr və digər məsələlər müzakirə olunacaq. Bakı Forumu dünyanın aktual problemlərinin müzakirəsi üçün əsas platformaya çevrilib. Cənubi Qafqaz regionu hazırda dünyada inanılmaz dərəcədə mühüm rol oynayır. Azərbaycan regionun ən mühüm ölkəsi kimi Avropanın enerji təhlükəsizliyinin təmin edilməsinə töhfə verir. Azərbaycan səmərəli yaşıl enerji habı kimi alternativ enerji mənbələrinin inkişafında böyük potensiala malikdir. Qeyd edək ki, 10-cu Qlobal Bakı Forumu martın 9-undan 11-nədək keçiriləcək. Vətən müharibəsindən sonra işğaldan azad edilən ərazilərdə tikinti quruculuq işləri ilə yanaşı bölgədə xidmət aparan hərbçilər üçün də lazımi şəraitin yaradılmasına başlanıldı. Cəmi 3 il keçsə də artıq əskərlərimiz bölgədə rahat xidmət aparır. Bunun üçün hər cür şəraitdə yaradılıb. Bugün Füzuli rayonunda yerləşən ən saylı hərbi hissəyə təşkil edilən mediator da bunu deməyə əsas verir. Müdafiə Nazirliyinin təşkilatçılığı ilə Füzuli rayonunda ən saylı hərbi hissənin hər tərəfli təminatı və sosial məişət şəraiti ilə tanışdıq üçün mediator təşkil edilib. Bildirilib ki, 44 günlük vətən müharibəsindən cəmi 3 ilə yaxın keçməsinə baxmayaraq, hərbçilərin normal xidmət etməsi üçün lazım olan bütün şərait yaradılıb və bu işlər planlı şəkildə davam edir. Hərbi hissənin yerləşmə məntəqəsində əskər yataqxanası, zabitlər və gizirlər otağı, tibb məntəqəsi, yeməkxana, camaşırxana, mətbəx, silah otağı, hamam sanitar qovşaq, qurutma otağı, ərzaq və əşya ambarları, həyətdə qazanxana yaradılıb. Şəxsiyyətin gündəlik həyat fəaliyyəti,
məişət şəraiti ilə tanış olduq. Eyni zamanda şəxsiyyətin gündəlik döyüş hazırlığı məşqlərinin keçirilməsi ilə tanış oluruq. Hazırda hərbi hissənin mühəndis İstehkam şəhərindəyik və burada şəxsi heyətə mühəndis maneələrindən keçid açma üzrə məşqələr keçirilir. Eyni zamanda ön mövqelərin mühəndis istehkam cəhətdən gücləndirilməsi məşqələri keçirilir və mən hesab edirəm ki, çox müvəffəqiyyətlə yüksək səviyyədə hər şey təşkil olunur. Yerləşmə məntəqəsi lazımi inventar və avadanlıqlarla, mebel, yataqla təhciz edilib. Burada hərbi qulluqçuların xidməti yüksək səviyyədə aparmaları üçün hər cür şərait var. Bizim üçün yaradılan hərbi hissəmizdə idman zalı olsun, idman şəhərciyi olsun və başqa məişət və digər şəraitlər olsun, hamısı yaxşıdır. Bizim üçün hər gündə ondan istifadə edirik. Fəxr edirəm ki, mən işğaldan azad edilmiş ərazilərdə xidmət edirəm və hər zamanda qürur duyacağım. Bildirilib ki, Yüksək Dağ rayonlarının ərazisində yerləşən hərbi hissələrin, əməliyyat bölmələrinin ərzaq təminatı, ümumqoşun ərzaq payı normasından xüsusi təyinatlı qüvvələrin ərzaq payı normalarına keçirilib. Prezident İlham Əliyevin tapşırığına əsasən zəlzələnin fəsadlarının aradan qaldırılması üçün Türkiyəyə göndərilən Fövqəladə Hallar Nazirliyinin çevik xilas etmə qüvvələrinin növbəti səsi ölkəmizə qayıdıb. Xilas ediciləri Türkiyənin ölkəmizdəki səfirliyinin əməkdaşları, media və ictimaiyyət nümayəndələri qarşılayıb. Fevralın 6-sında Türkiyədə baş verən zəlzələnin fəsadlarının aradan qaldırılması məqsədi ilə qardaş ölkədə olan Fövqəladə Hallar Nazirliyinin xüsusi xilas etmə qüvvələrinin növbəti qrupu vətənə geri qayıdıb. Fövqəladə Hallar Nazirliyinin 760 nəfər şəxsi heyəti Türkiyəyə ezam olunmuşdur. Və Türkiyəyə gəldiyimiz vaxtdan itibarən Azərbaycan Respublikasının xilas ediciləri tərəfindən yüksək peşəkarlıq nümayiş etdirilərək 17-si uşaq olmaqla 53 nəfər canlı çıxarılmışdı və 780 nəfərin də cəsədi dağıntılar altından çıxarılmışdı. İlk gündən biz Kahramanmaraşdayıq. O gündən bugünə kimi lazım olan köməkləri etmişik. Diri insanlar çıxartdığımız zaman çox sevinirdik. Cəsəd çıxartdığımız zaman çox üzgünüydük. Çox çətin idi, amma psixoloji olaraq bu bizim işimizdir. Biz məcbur uyduq ki, orada güclü olaq. Səhra əstanəsində sağlıqçı ekibi olaraq fəaliyyət göstərmişik. Çox çətin günlər idi, birlikdə yaşadıq. Allah bir də bu günləri yaşatmasın qardaş ölkəmizə. Türkiyənin Malatya şəhərində zəlzələdən ciddi ziyan görən 5 mərtəbəli bina çöküb. Sakinlər insident barədə dərhal aidiyyatı qurumlara məlumat veriblər. Ərazi axtarış xilas etmə qrupları cəlb edilib. İtkilərin olub-olmaması barədə hələ ki məlumat yoxdur. Səkkiz mart Beynəlxalq Qadınlar Günü. Amma onlar bu bayramı öz ölkələrinin müdafiəsi uğrunda döyüşlərdə qeyd edirlər. Bəli, söhbət Ukraynalı qadınlardan gedir. Şərqi Avropa Büromuz Xersonda olub, özəl günlərini atəş altında qeyd edən xanımlarla söhbət edib. Bugün mart ayının 8-i Beynəlxalq Qadınlar Bayramı günündə biz Ukraynanın
Kherson şəhərindəyik. Kherson şəhəri Ukraynada gedən müharibədə cəbhənin təmas xətlərindən biridir. Hazırda biz gördüyünüz Dnepr çayının sağ sahilindəyik. Sol sahilində isə Rusiya ordusu qərar tutub. Çay üzərində yeganə sağ sahilinə sol sahili birləşdirən yeganə körpü Antonov körpüsü isə partladılıb həmən ərəfədə. С праздником вас, женщины, с праздником вас. Находятся на левом берегу, прямо в даче. Az əvvəl Rusiya hərbiçiləri buralara atəşə tutmuşdular. Kherson demək olar ki, hər gün atəşə tutulur. Məsələn, bu qəsəbə ilə o körpü arasındakı ərazidə çoxlu sayda mülki insan öldürülüb. Mən bütün Rusiyalıların ədalətli şəkildə cəzalandırılmasını arzulayıram. Я хочу справедливое наказание для всех русских. С праздником вас. Из Баку ТВ. Nezajayici na te şo svyato, my prebuvayemo na svoim. Bayram olduğuna baxmayaraq biz işimizin başındayıq. Ukrayna xalqına xidmət edirik. Yəni biz Ukraynalı xanımlar üçün artıq Beynəlxalq Qadınlar Gününün digər günlərdən heç bir fərqi yoxdur. Rusiya ordusu bu gün də buraları atəşə tutmuşdu. Qeyd edim ki, polis əməkdaşları arasında zərif cinsin nümayəndələri az deyil. Xersonda asayiş qorunmasına görə cavabdehlik daşıyırıq. Ye nebezpeçni zony. S praznikom vas. Из Баку, из Азербайджана. Баку ТВ. Сегодня я приехала в Херсон, чтобы привести моим друзьям. Херсон sakinlərinə yardım etmək üçün buradayıq. Donetsk vilayətindən dünən şəhərə gəlmişik. Beynəlxalq Qadınlar Günündə də cəbhə bölgəsindəyik. Öz işimizi görürük, ölkəmizi qoruyuruq. На передовой, делая нашу работу, защищая нашу страну. Ölkə iqtisadiyyatının güclənməsi üçün əsas amillərdən biri də ixaldan asılılığı azaltmaq və ya ümumiyyətlə aradan qaldırmaqdır. Bəs Azərbaycan özünü yerli məhsullarla təmin edə bilirmi və ya bunun üçün hansı tədbirlər görülür? Sujet izləyək. Əlbəttə ki, ixalsız iqtisadiyyat təsəvvür eləmək mümkün deyil. Hətta ən qapalı iqtisadiyyatlar belə müəyyən həcm və növdə ixal həyata keçirir. Bəs ölkəmizdə vəziyyət necədir? Yerli istehsal hesabına daxili bazarı tam təmin eləyə bilən məhsullar varmı? Ekspertlər qeyd edirlər ki, ölkəmizdə istehsal olunan kənd təsərrüfatı və qida məhsulları müxtəlif faizlər çərçivəsində yerli tələbatı ödəməyə imkan verir. Əgər istənilən məhsulun tərkibində istehsal prosesində yetişdirilməsi zamanı hər hansısa bir ixal olunmuş mineraldır, gübrədir istifadə olunubsa, artıq bunun tərkibində İdxal amili var. Tam şəkildə istehsal ancaq o vaxt təmin ola bilər ki, bütün sadalanan, istifadə olunan məsələlərdə yerli imkanlardan istifadə olunsun. Bəs gündəlik istifadə etdiyimiz kənd təsərrüfatı məhsulları, kartof, soğan niyə yerli tələbat hesabına ödənilmir? Yerli imkanlarla biz bunu ödəyə bilərik. Kifayət qədər də bizim bununla bağlı əkin sahələrimiz də var. Sadəcə olaraq bu sektorda sahibkarlar daha çox ixraca istiqamətlənirlər. Bu məhsullar yetişdirilir, əsasən də Rusiya bazarına ixraca yönəlir. O məhsulların maya dəyərinin baha başa gəlməsi müəyyən olunmuşdur. Ona görə o məhsulların daxili bazara istiqamətlənməsi mümkün olmamış. Bəs gələcəkdə tələbatın yerli məhsullar hesabına ödənilməsi üçün hansı tədbirlər görülməlidir? Əlbəttə ki, biznes mühiti yaranmalıdır. Sahibkar maraqlı olmalıdır ki, daxili bazara məhsulunu versin. Bugünlərim Azərbaycanda həyətiyanı sahələrdə məhsullar var ki, onlar bugün piştaxtalara daxil olmaqdan ötürü müəyyən bir əzablı bir yollar keçirlər, bariyerlər keçirlər. Ona görə də məhsullar artıq bariyerlərlə digər toptan satış mərkəzlərinə daxil olur. Dırnaq arası sahibkarlar o məhsulları daşıyaraq müəyyən bir baha qiymətə əhaliyə satmış olur. Qeyd eləyək ki, ərzaq ixalının azaldılması ölkəmizin uzun illərdir həll etməli olduğu məsələ olaraq qalır. Halbuki ölkəmizdə ixaldan asılılığı azaltmaq üçün çox geniş potensial var. Məhsuldar torpaqlarımızın işğaldan azad olunması isə bu potensialı bir qədər də artırıb. Bu imkanlardan lazımi səviyyədə istifadə olunarsa, yəqin ki, yaxın gələcəkdə Azərbaycan da öz məhsulları ilə təmin edən ölkələrdən birinə çevrilə bilər.
Hər bölgə özünə məxsus meyvəsi ilə tanınır, elə Ordubad kimi. Ölkənin ən bahalı limonları məhz burada yetişir. Maraqlıdır, bu növ digərlərindən niyə bu qədər fərqlənir və üstünlükləri nədir? İzləyək. Adına xələl gətirməmişdir, mən mineral kübrə heç bəx verməmişəm. Ölkənin ən bahalı limonları məhz Ordubadda yetişir. Bu limonları spesifik edən müxtəlif xüsusiyyətləri var. Əlbəttə ki, biz bugün Ordubaddayıq və Ordubad limonunun yetişdirilmə prosesi ilə sizi tanış eləyəcəyik. Limon bişisi bizə ancaq dipçəkdə becərmiş. Əgər dipçəkdə becərmir bu, torpağa basırsansa, torpaqda əkirsənsə, bunun heç bir, demir ki, o, həmən Ordubadın xas olan, Ordubada xas olan limonun heç bir dadın keyfiyyətini verməyəcək. Limon bitkisi elədir ki, o uşaq kimin qulluq sevir. Onun hər gün gələ ona baxasan, demir ki, limon bitkisini vaxtında suvarmaq lazımdır. Əgər bir gün gec verdiyim, bir gün tez suvardınsa, açan çiçəklər də qəşək saxlamayacaq. Onun dadı keyfiyyəti, həm də onun qabığında olan bu efir maddələri ki var, başqa yerlərdə olan limonların heç birində bu yoxdur. Məsələn, məndə elə bir sort var ki, həmən limonda toxum da yoxdur. Ordubadın qədim sortlarındandır. Var, elə bir sortlar var, bunlar bir-iki dənə məhsul verir ancaq. Bir ağaçda bir-iki dənə, üç dənə olacaq başı, 900 qram, 1 kilograma yaxın olur. Ancaq onlarda Ordubad limonun keyfiyyəti heç vaxt olmur. Olan limonun 70-80% ilə evdə gəlir, alırlar. Hər biri 5 manat, 6 manat, bəzən biraz balacılığında 4 manat. Ümumiyyət 4-6 manat arasında satıram. Ən baha satdığım limon 8 manat olur. Bir limon 8 manat. Bir limon, bəli. Limonda elə bir hissiyyət var ki, bu öz yiyəsini tanıyır. Yəni, başqa adam, misal üçün, bu gəlib limon ağacından bir ədəd limon dərdirsə, həmən limon ağacı 7 il məhsul verir. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız hələ ki bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyi unutmayın. Həmçinin şahid olduğunuz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirik. Gecəniz xeyirə qalsın.